Nəmlənməsi sol tərəfdən gedə bilərsiz, sol tərəf yavaşca inputu da açın orada input format custom testing okey Nədir? İngilis dilində dəyər verilən hərflərin 26 hərfin 26-sında olmasıdır, düzdürmü? Və elə bir, əgər 26 hərfin 26-sı da varsa, cavab olaraq 1 qaytmalıdır, yoxdursa cavab olaraq 0 qaytmalıdır və cümlə də list formatındadır, görürsüz? Burada. Cümlə də, də list formatındadır. Həmin o list formatında verilən elementlərə biz bir-bir baxmalıyıq cümlələrə. Əgər cümlənin içərisində Okay, yanaş və keçin. Cümlələrin içərisində, burada belə deyir də. Deyir sənə bir dənə string list verilib. Okay. Adı da budur. Tamam mı? Dərs bu string listin içərisində, yəni o cümlələrin içərisində cümlələr verilmiş. Cümlələrin içərisində ingilis əlifbasının, ingilis əlifbasının bütün elementləri varsa, bütün elementləri varsa, nə ilə mələsən? Sən birca, bir qaytarmalısan. Baxın bir qaytarmalısan. Yox, əgər bütün elementləri yoxdursa, yəni bütün elementləri yox. Bütün elementlərdən biri, yəni hərflərdən biri yoxdursa, 0 qaytmalı. Yəni biri deyəndə ikisi də olmaya bilər, üçü də olmaya bilər. Yəni 26 hərfin, 26-sı da varsa, yəni bütün ingilis əlifbasında olan bütün hərflərin hamısı varsa, yəni A-dan Z-yə baxın biz burada nə demişik? <laughs> A-dan Z-yə bütün hərflər varsa, OK, dərcə sən onu 1 qaytar bizə. Əgər yox, A-dan Z-yə bütün hərflərdən hər hansı biri yoxdursa 0 qaytar. Və sonunda da deyir bunu bizə yığ bir array-in içərisinə, result array-idir. Baxın, result deyənlə bir array-imiz var bizim. OK, baxın burdadır. String builder vasitəsi ilə yaratmışıq new string. Yəni bu artıbılan stringdir. Deyirik ki, array-in içərisinə bunu əlavə eləyirik və nə edirik? Axırda da result to string olaraq bir dənə elə bir bir dırna, dırnağın içərisində veririk 00110 şəklində. Aydındır? Birinci bu Ə. sualımızın məqsədi budur. İndi birinci suala bir dən keçin zəhmət olmasa oradan. Birinci suala keçin soldan. Burdadır, burdadır. Baxın, birinci sual 2-nin yuxarısında da, sol tərəfə baxın. Burda sual sual Baxam burda. Hə. İndi onucuna gəlin. Yo, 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 ora keçsə you have some answer. Dəvət kurs deyir ki, submit eləmədən keçirsəmmi? Bir də belə submit x0 vurum burada. x0 şeyləyə submit eləyə bilərik. Birinci birinci sualı izah eləyərik. Tamam, indi bir dəm birinci suala keçin, modify-a vuruq birinci sual. Aha. Nədir? Bu sualda izah eləyə gəlim. Bu sualda da əslində çox basit sualdır. Baqıları, vaxtımız vardı, indi izah eləmək istirəm. Əslında yazmışıq da, axırda submit eləyərik. OKimi? Okay Bu sualda da nədir məsələ? Deyir ki, sənin 4 dənə rəyin var. Hansı ki, baxın burada. 1, 2, 3 bura və 4. Deyil, 4 dənə rəyin var. Tamam? Və hər rəy nəyi ifadə edir? Bu produktların adını saxlayır. Bu produktların qiymətini saxlayır. Bu, bu satılan satılanların qiymətlər, produktun adını satı saxlayır. Satılan qiymətlər qiymətlərini saxlayır. Hə. Birsən müqayisə elə. Əgər satılan 1-ci element Doğru qiymətə satılıbsa, cavab olaraq nə qaytarmalısan? Bizə 1 qaytarmalısan. 1 mi deyir? Aha, bəli, 1 qaytarmalısan. Əks halda isə deyir ki, nə qaytarmalısan? 0 qaytarmalısan. Görək bir dəqiqə e, düş aşağıyı, aşağıya bir dənə baxaq. Aşağıda görək nə deyir? Cavab olaraq nə qaytarmalıdı və nə, nə verməliydi də belə deyə. Tamam. Bir dəqiqə. Mhm, düşə bir dənə scroll elin. Example result Bu dərsis simple case. Hə, düzdür. Səbirli olaraq, demə. Yox, deyir ki, deyir ki, səf olan qiymətlərin sayını qaytarmalıyıq biz buna. Neçəsi səhvdir? Evet, bəli, bəli. Düşə şey, bil dəyi. Hə, error count. Error countu qaytarmalıyıq. Okay. Səf olan qiymətlər. Burada da deyirdə ki, şey edim. Hə, bəli. Səhflərin, səhflərin necə necə hə plan qiymətlərdə o səfrlərin neçə səfri? Ha, doğrudur. Hə, eyni, i̇ndi biz də hə. baxırıq. Baxın bura baxaq. Nədir? Bu neçəyə satılmalıydı? 289-a, düzdür? Doğrudurmu? Bəli. Okei. Sonra Hı -hı. ikinci, ikinci satlan bu neçəyə satılmalıydı? 289-a satılmalıydı, amma 299-a satılıb. Deməli 1 burdadır. Səhvdir. Tamam. Bu neçəyə satılmalıdır? Satılmalıdır 5.79. Neçəyə? 5.79 yox. Düz satıl baxın ya. Nə bu da 5. Bu 97 7. də axı. Hə, 79, 97 ha, doğrudur, doğrudur. Mən səf səf başa düşmüşəm. Çünki e, siz niyə oxuşurdu? E Yerləri dəyişib ona görə. Bir səf budur, bir səf budur. Bu neçəyə satılmalıdır? Milk 3.29-a, 3.2. Deməli bunun 2 dənə səfi var. Baxın biz də bunu eləməliyik. Satılanların arasında gəzməliyik. Satılanların arasında gəzərək baxmalıyık ki, hansı doğru satılıb. Bunun üçün nə edirik? Burda HashMap-dən istifadə eləyirəm. E, niyə HashMap-dən? E, çünki elementləri bir hash array formasında saxlamağım lazımdı ki, müqayisəndə rahat müqayisə eləyim. Məsələn, başqa cürdü müqayisə eləyə bilər, iqulla falan. Baxın, burada da iqulla yoxlamış görürsən. Demə nə edirəm? Bir də HashMap yaradıram. Burada productların xəritəsini özümdə saxlayıram. HashMap-ləri keçəcək bizim növbət dərsimizdə OEP-i bitirəndən sonra nə edirəm? Gəlirəm for qururam və elementləri həmin o belə demə də product map-in içərisinə əlavə edirəm, yığıb saxlayıram. Tamam? Yığıb saxladıqdan sonra error count birdən yerləşdirirəm. Error count yaratdıqdan sonra nə iş görürəm? Bu 0-dan başlayır. Və sonra başlayıram, bir də for qururam. For qurub həmin o satılan produktları başlayıram for eləməyə. Okay? For eləyirəm və deyirəm deyirəm ki bu həmin verilən produkt elementi ashmapin içərisində, yəni product mapin içərisində varsa, baxın içərisindəki satılan qiymətin incə elementinə bərabərdirsə, aydındır? Yəni solda da, doğrusu, yəni həmin o məhsulun burdan gələn məhsulun qiyməti price-a bərabərdirsə demir, yəni onun fərqlidir. Bir not-not var qarşısında, onu izah eləməyə çalışıram. Baxın deyirəm ki, burada nədir? qiymətlərdir, düzdür? Deyirəm ki, qiymətlər, burada qiymətlər array-nin içərisində okey. Verilən satılan qiymət varsa. Baxın, bura qədər varsadır. Düzdür? Hı -hı. O qarşıdakı not varsanın inkarıdır. Nida var e burada. Not bəli, bəli, bəli. Yoxdursa. Aha. Amma, yoxdursa? Aha. Nə baş versin, error countu bir vahid artırsın. Onları hesablasın səhfləri. Hı. Sonra tap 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 bu gəlir. Axırda error... cavabı. Və sonda da nə olur? Sonda da gəlir bizə cavabı qaytarır ki, error cavabı, nə qədər? Məsələn, 5 dənədir. Onlar artıq hazır funksiyalardır da, product map, nə bilim product map bu bu yox bu, bu, bu hazır funksiyadır baxın bu e, bir dəqiqə bu e, utility-nin içərisindən gəlir indi bunları göstərəcəm indi deyəndə yəni keçən dərs keçəndə də hash map deyəndə necə onun içindən gəlirsə yenə də yazmağa ehtiyac var? Əlbəttə, əlbəttə, mütləq yazmağa ehtiyac var. E, yəni mən bunu istifadə eləyirəm axı indi əki generik tayplar keçəcək generik tayplarda bu dediyimiz mövzular var. İndi burada nə edirik? Baxın bu hazır funksiyadır. Baxın. Bu hazır funksiyadır. Bu hazır funksiyadır. Bu hazır funksiyadır. Aydındırmı? Əki. Bəli, hazır funksiyalarımız vasitəsilə də bunları nə edədik? Həll edib göndərdik. 17 dəqiqəmiz var istəyirsiniz submit eləyək. Ə, işte, şey, yəni belə eləməyim nəsə bir bilməzdər onu o şey, JB biz belə deyəndə şeydə biləcək, gediş artda biləcək. Okay. Yəni <laughs> biz indona heç nə deyə bilmərik. Tamam? Bəlkə silim